İlahi, bugünkü orucumu həqiqi oruc tutanların oruclarından et. Məni qəflətdə olanların qəflət yuxusundan oyat və bağışla. İlahi, bugün də məni öz qəzəbindən uzaq et. Quranı oxumağa, dərk etməyə və buyruqlarını yerinə yetirməyə müvəffəq et. İlahi, bugün də mənə aydınlıq ver, boş danışıqlardan qoru, hər bir xeyirdən mənə də nəsib et, ey ehsan edənlərin ən yaxşısı. İlahi, bugün də göstərişlərini icra etmək üçün mənə güc ver, sənə şükür etməyi mənə ilham et və eyblərimi aradan götür. İlahi, bugün də məni bağışlanmaq istəyənlərdən və salih şəxslərdən et, ey rəhm edənlərin ən rəhimlisi. İlahi, bugün də məni günah etdiyimə görə rüsvay etmə, cəzalandırma, məni qəzəbinə səbəb olan şeylərdən uzaq et. İlahi, bugünün orucunu tutub ibadətlərimi yerinə yetirməkdə mənə kömək ol, bol ruzi nəsib et və yolumu azmağa qoyma. İlahi, bugün yetimlərə rəhm, ehtiyaclılara yardım etməyi, salam verməyi, yaxşı insanlara yoldaş olmağı mənə nəsib et. İlahi, bugün də etdiyim səhvlərə görə məni bağışla, rəhmətini məndən əsirgəmə, məni gözəl işlər görməyə sövq et. İlahi, bugün də məni sənə təvəkkül edənlərdən, səndən heç vaxt ümidini kəsməyənlərdən et, qəlbimi rahat et. İlahi, bugün də yaxşılıq etməyi mənə sevdir, biz işlərə qarşı nifrət yarat, qəzəbini məndən uzaq et. İlahi, bugün də məni şükür edənlərdən ədalətli və insaflı et və qorxduğum hər şeydən qoru, ey gözəl Allahım. İlahi, bugün məni bütün çirkinliklərdən təmizlə, insanlara olan qorxumu yox et, sənə olan qorxumu isə gücləndir. İlahi, bugün xətalarıma görə məni cəzalandırma, valideynlərimə qarşı mərhəmətli et, bəlalara tutar etmə. İlahi, bugün məni kinli olmaqdan, kiminsə qeybətini etməkdən çəkindir, ey böyük kərəm sahibi. İlahi, bugün məni yaxşı insanlarla əhatə et, pislərdən isə qoru, mərhəmətini əsirgəmə, cənnəti mənə nəsib et. İlahi, bugün məni söyük söyməkdən, qəlb qırmaqdan, yalandan uzaq et, bütün günümü xeyir işlərlə bəzər. İlahi, məni bu gündə səhərin bərəkəti üçün oyad, bədən üzvlərimə, əzalarıma sənə itaət etməyi əmr et. İlahi, bugün mənə bərəkət yetir, oruc tutmaq üçün güc, səbir, sağlamlıq bəxş et, məni haqq yoluna yönəld. İlahi, bugün cənnət qapılarını üzümə aç, məni qonşularıma, qohumlarıma qarşı mehriban, güzəştə gedən et. İlahi, bugün məni düz yola yönəld, şeytanın mənə hakim olmasını qoyma, məni cəhənnəm odundan qoru. İlahi, bugün üzümə xeyirli qapıları aç, evimi, işimi bərəkətli et, xəstəlikləri, əzablı ölümü qismətimə yazma. İlahi, bugün məni günahdan təmizlə, qəlbimi Allah qorxusu ilə saxlaşdır, ey qadir Allah, məni günahdan uzaq et. İlahi, bugün canımı sağ et, elə et ki, nəfsimə tabi olmayıb, güclü olub, sənin dediklərinlə oturub durum. İlahi, bugün məni Həzrət Mühəmmədin sünnətinə əməl edənlərdən et, buyruqlarını sevgi ilə etməyi nəsib et. İlahi, bugün savab əməllərimi mükafatlandır, günahlarımı bağışla və bütün evlərimi pərdələ. İlahi, bugün bilərək və bilmədən etdiyim günahlarımı bağışla, çətinliklərimi asanlaşdır, mənə uzun ömür ver. İlahi, bugün xeyir işlərimi artır, bütün dualarımı eşit, ailəmi, sevdiklərimi qoru, məni onlardan ayırma. İlahi, bugün şəxsi həyatımı, işimi uğurlu et, elə et ki, ən kiçik günah gözümdə böyük görsənsin və günah etdikdə dərhal tövbə edib sənə tərəf qayıdım. İlahi, tutduğum oruclarımı qəbul et, dilimdən, əlimdən pislik gəlibsə məni bağışla. Ramazan boyu dilədiyim oruclarımı qəbul et,